həyatı var, necə deyirlər. Bizdə neft fondu icmal büdcəyə daxildir, amma ayrıca formalaşdırılır. Əlavə nə qədər vəsait gəlirsə, neftdən, qazdan nə qədər pul gəlirsə, hamısı neft neft fonduna toplanılır, akumulyasiya olur. Oradan artıq büdcəyə köçürülür. Yəni neft fonduna vəsait çox gəldikcə büdcəyə daha çox vəsait köçürmək imkanı var, fürsəti var. Və bunu da etmək lazımdır və Allah Taala'nın bizə bir lütfüdür ki, bu məsələn işğaldan azad olmuş torpaqlar üçün əlavə vəsait gəlir də bunun artıq 2 il az qala 2 ilə vaxt keçir. Ciddi bir iş, iş yoxdur orada. Düzdür, kommunikasiyalar çəkilir, düzdür, binaların təmizlənməsi. Amma vizyon yoxdur. Demə <laughs> biz bilmirik nə olacaq. Məsələn, ağ bərp qurmaq, bərpa etmək tək bina deyil, tək yol deyil. Bir vizyonun olmalıdır da. Sənin orada iş yerləriin olmalıdır indidən planlaşdırdığın. Hökumət sadəcə elə düşünür ki, mən orada evlər tikəcəm, məktəb açacam, müəllim lazım olacaq, xəstəxana açacam, həkim lazım olacaq, polisi, bunun nə bilim, e, məhkəməsi zədə elə dövlət işçilərinin sayı bir 1500 olacaq, orada elə iş yerləri yaradacam. Amma bu da büdcəyə yük tapır. Bu da büdcəyə yükdür. Evet. Yəni bunun başqa tip komponentləri də olmalı. Mən həmişə tibbi sığortalarında da demişəm ki, yaxşı Bakının Abşeronun 30 ildə bu qədər əhalisinin artmasının səbəbi tək Qarabağ'ın işğalı məsələsi deyil də axı. 94-cü ilə qədər bəli bu işğal yəni Alçaşkəsəyə qədər insanlar oradan köçdü, gəldi. Amma Bakıya daha çox gəldi. Amma Bakıya bəyəm Gəncədən, Şəkidən, Astaradan, Lənkərandan, Qubadan, Kürdəmirdən, Ucağdan gələn yoxdumu bu 30 ildə? Var. Onlar ki, işğal olunmamışdı, niyə gəldilər? Deməli, orada iqtisadi fürsətlər yoxdu. Orda biznes imkanları yoxdu. Orda iş yerləri yoxdu, sosial həyat yoxdu. Ona görə Bakıya köçdülər. Ona görə bu gün Bakı və Abşeronun əhalisi 4 milyona yaxındır az qala. Budur probleminiz. Siz təsəvvür edin, orada planlı şəkildə iqtisadi fürsətləri olmayandan sonra kişi harda zəmanət var ki, sabah Ağdam, Zəngilan, Qubaxtıya köçən bizim soydaşlarımızın bir qismi sonra yenidən geri qayıtmasın. İş olmasa, güc olmasa, dolanış olmasa geri qayıdacaq da. Yaxşı, indi bax fürsət var. Bu qədər vəsait gəldi. Biz bir plan qoyaq ortalığa, bir vizyon qoyaq ortalığa ki, oranı necə görmək istəyirik. Ağdam necə olacaq? Füzuli necə olacaq? Zəngilan necə olacaq? Bu biz burada nə tikmək istəyirik, nə qurmaq istəyirik? Hansı sənaye müəssəələri yaratmaq istəyirik? Bax bu yoxdur təəssüf. Onlar da məlum deyil. Və sosial məsellərə gəldikdə isə, Hı -hı. Ə, çox təəssüf ki, inflyasiya dünyada sürətlənəcək. Tək bizdə yox, dünyada. Biz də idxaldan çox aslı ölkəyik. Bəzi sahələrdə 100% aslıyıq idxaldan taxıldan açlıyıb, ən azından ərzaq buğdasından açlıyıb, bəzi ərzaq məhsulları ilə çox ciddi açlıyıb. Bu o deməkdir ki, dünyadakı artıq artan qiymətlər hələ biz Novruz ərefəsində, onsuz da hər həftə hiss edirik, hamı hiss edirik. Marketə gedəndə adam birbaşa fiziki olaraq hiss edir hər həftəki. Dünən aldığım məsələn xama, keçən həftə aldığım xama indi 30 qəpiy bahadır. 40 qəpiy bahadır. Başqa mallarda eynidir. Hər şeyinə bahalanır. Hər həftə bunu hiss eləyirsə Novruz bayramı öncə daha yüksələcək bu qiymət artımı. Yaxşı, bu nə deməkdir? Sosial insanların sosial vəziyyəti ağırlaşacaq. Yaxşı, biz nə edirik, hökumət olaraq nə edirik? Heç nə. Ciddi bir qiymət e, təqəyyüd artımı yox, ələbə maaş də, artımı yox. Əlavə də 9 milyard pul gəlir ölkəyə. Burada hələ qazı da saysaq 10, 10 milyard pul olar. 10 milyard pul olur. Yeni xəbər var. ABŞ-ın bu gün Rusiyadan neft və kömür idxalını dayandıracağı bildirildi. Bu da bir fəlakət xəbərdir təbii ki. Bə, neftin qiymətləri də mənim 150-ni keçəcək. Aha, deməli amma pisə yarayır. Bizim Hı. amma xalqımız çox ağır vəziyyət çəkir. Burada yazırlar ki, onun bizə təxli yoxdur, uşaq pulu yoxdur. Neft 300 dollara qədər qalxacaq yazırlar. Hə Novaq deyib bəli. Bə, biri Rusiyanın də yazır ki, e, deməli bu bizim maaşımızdan 60 manat kəsiblərsə Murad Aslanov, hansı sahədə, harada keşke desəydiz? Deməli pul artdıqca maaşlardan da kəsirik, bu da ayrı. Ha, cərimələr var. artır avtomatik. Bəli, cərimələr Hı. artır və o cərimələri tələb edirlər. Bizim sorğumuz da var, əziz dinləyicilər, mən sorğumuzu bitirəm. Bu arada biz